Dünya yuxusuzluqdan əziyyət çəkir. Yuxusuzluq ölümcül xəstəliyə yol aça bilərmi? Milan Hospitalın yüksək ixtisaslı nevropatoloqu Məhnurə Məhərrəmova cavablandıracaq. İnsanları daha çox narahat edən yuxu pozunluqlarından, yaddaş pozunluqlarından danışacaq. Fast food və gastrit. Gastritin düzgün müalicəsi. Milan Hospitalın terapevt gastroenteroloqu Nailə İsmailova doğru yolu göstərəcək. Əhali arasında geniş yayılan xəstəliklərdən biri gastrit haqqında söhbət açacaq. Sağlam yaşamağın sirri yaşamaq gözəldir də.